Ölkəmizin ziyalı xanımlarından olan Xatirə Rəhimli Kanal 13-ə problemləri ilə bağlı danışıb. Şair jurnalist kimi çoxlu işlər gördüyünü qeyd edən Xatirə xanım, bəzi məmur və aidiyyəti orqanların ona laqeyd münasibət bəsləməsindən şikayətlənib. O, eyni zamanda ölkə başçısına da müraciət edib. Bakı şəhərində bir dəqiqə evimi dəyişirəm. 39 dəfə kirayə ev dəyişmişəm. Mənim bilməyən rüzgarıma baxın. Kitabım, dəftərim, qələmim, varam, yazdıqlarım hamısı əllərdə qalıb. Masanın üstündə, sınan, tökülən kristonun divanın üstündə. Baxın, Azərbaycanlı ziyalının, Azərbaycanlı yazarın, Azərbaycanlı şairin, jurnalistin, yazıçının yaşadığı şəraitə baxın. Nə qədər bu qədər də haqsızlıq olarmı ziyalıya qarşı? Baxın, mən nə qədər kirayə evlərə köçməliyəm? 39 dəfə kirayə evə köçmüşəm. Mən düşünürəm ki, görəksən, birisi necədir? Məmurlara bir sual vermək istəyirəm. Cənab Prezident, sizin təyin etdiyiniz məmurların, övladları, həyat yoldaşı, nəvələri, balaları, sementin üstündə, beton üstündə, zirzəmidə, belə nəmli, küflü, divarı olan otaqda zirzəmdə yaşaya bilər? İnsanda bir vicdan hissi olmalıdır, insanda bir ləyaqət hissi olmalıdır, məmurun da bir şərəf hissi olmalıdır, bir ləyaqət hissi olmalıdır. Bu məmurlarda ləyaqət, şərəf var mı? Vicdan var mı siz məmurlarda? İndiyə qədər hansı məmurlara müraciət eləmişsiniz? Yaşadığım belə qədər ayın əvəzində icra başçısına, bələdiyyə sədrinə, icra nümayəndəsinə, ümumiyyətlə o qədər mən yüksək vəzifəli məmurlara müraciət etmişəm ki, mən ziyalı bir ailəyəm. Bu evdə iki qələm adamı yaşayır. Mən şair jurnalist Xatirə Rəhimli, bacım yazıcı publisist Nigar Rəhimli. Biz dəyərli yazarlar, yazıçılar bilin, ədəb orqanlarında mən çap olunuram. Mən uzun illər Milli Məclisdə parlament jurnalisti kimi işləmişəm, çalışmışam. 20 ildir jurnalistika sahəsində çalışıram. Mən nə qədər ki Azərbaycanda vətəni qoruyan əsgərlər var, mən şair jurnalist kimi o əsgərlərin qarşısına çıxış etmişəm. Hətta Murovdağdan belə mən əsgərlərin qarşısına çıxış etmişəm. O Murovdağ yüksəliyinə çıxmışam, o soyuğunda, o qarında, o yol buz tutan vaxtlarda. Bəs mənim bu qədər əməyim var, zəhmətim var. Mən o səngərdə hətta əsgərlərin qarşısında çıxış eləmişəm. Günü bugünə qədər də, yəni, mən nə qədər həyatdayam, hər zaman vətənimə düşməndən qoyan əsgərlərimizin qarşısında şair kimi, jurnalist kimi çıxış edəcəm. Bəs belə olarmı? Azərbaycanın ziyalı xanımına, yəni şairinə, yazıçısına, jurnalistinə budurmu ehtiram, budurmu hürmət? Jurnalistlərə bina tikilib, üçüncü bina. Amma pandemiyadır indi ölkədə. Baxın, o bina da qaldı. Təhvil verilmədi. Bina ümumilikdə hazırdır. Mətbuatdan oxuyuram. Amma hələ ki, jurnalistlərin istifadəsinə verilmədi. Amma biz bilmirik axı. Pandemiya 10 il, 15 il, 20 il, 30 il, 50 il nə qədər davam edəcək? Yaxşı, mən çürməliyəm burada. Mən daş döşəmənin üstündə yaşayıram. Bu zirzəmiyə siçanlar, kərtənkələlər çıxır, qurd, quş, həşərat çıxır, həşəratlarla bir yerdə yaşayıram. Mənim bacımın, böyük bacımın gözündə iş var, onkoloji xəstəlikdən əziyyət çəkir. Balaca bacım isə epilepsiya xəstəsidir. Mən onları, yəni, iynə dərmanla yaşadıram axı. Bacım yazıcı, publisist Nigar Rəhimli, onun çox gözəl əsərləri var. Azərbaycan məmurları, sizdə insaf yoxdur, sizdə mürvət yoxdur. Prezident sizi təyin edib, işinizdə yaxşı işləyində. Cənab Prezident, siz gedib bunların əvəzinə işləməlisiniz. Cənab Prezident, mən sizə müraciət edirəm. Sizin ailə üzvləriniz betonun, sementin üstündə, daşın üstündə yaşaya bilər, siçanla, qurbağa ilə, ilanla bir yerdə yaşaya bilər. Çift nə baxır buradan? Biz bütün revmatizm olmuşuq, barmaqlarımız dolur, bacım da mən də yaza bilmirik. Cənab Prezident, sizin təyin etdiyiniz o daş ürəkli, o insafsız, o şərəfini itirən məmurlarınızla bağlı və Azərbaycan xalqının olan o məmurların etdiyi zülümlə bağlı bir şiir qələm almışam, amma şiiri illər öncə qələm almışam. Bu şiiri söyləyəcəm, indi siz məmurlar qulaqlarınızı açın, yaxşı-yaxşı eşidin. Amma hansı ki mən yerüstü, yeraltı sərvətlərlə zəngin olan varlı bir Azərbaycan Respublikası vətəndaşıyam. Mən ailə üzvlərimdən birgə çadır qurub xarici səfirlərin qarşısında gedib yaşamalıyam. Siz məmurlar utanırsınız bir, vicdanınız var mı? Şərəfiniz var mı? Siz villalarda yaşayırsınız, 100 yerdə evləriniz var, 150 yerdə qəsirləriniz var. Amma baxın, məni yaşadırsınız siz məmurlar sementin üstündə, daşın üstündə. Həbsxanada yaşayanların, mən getmişəm, yazı yazmışam həbsxanada, yəni həbs olunan insanlarla bağlı yazı matriyə yazmışam.
pol vardı, pol döşümə var, o taxta döşümə var yerdə. Amma mən daşın simet üstündə yaşayıram, mən əfsanda yaşayıram. Əsirlikdə olan insanam, mən məgərlər, mən öz ölkəmdə əsirlikdə yaşayıram. Mən axı bu ölkənin vətəndaşıyam, mən varlı neft ölkəsinin vətəndaşıyam. Siz məmurlara, daş rəfli məmurlara, bax belə bir şeir yazmışdım, bunu oxuyuram. Heç olmasa baxın nəticə çıxardım və Allahdan qorxun. Siz məmurlara, mənə ki bu zülmə edirsiniz, mənim ailəmə və mənim ailəmin timsalında yüzlərlə ki belə ailələrə siz zülmə edirsiniz. Mən siz məmurlardan Allaha şikayət etmişəm və Allaha şikayət edirəm siz məmurlara. Siz cənab prezidentdən çəkinmirsiniz. Heç olmasa Allahdan qorxun. Sizlərdən Allaha şikayət etdim və bu şeiri söyləyirəm. Bəlkə bir vicdana gəldiniz. Gəl ana, gəl gör nə gündəyim ana səsləsindən, belə şeylərim çoxdur mənim. Gözlərində yer kürəsi, yurt salan eşqin zərrəsi, dərdim olub ev kürəsi, gəl gör nə gündəyim ana. Əllərim hey boşa çıxır, işlərim də daşa çıxır, dərdim qəmin başa çıxır, gəl gör nə gündəyim ana. Eh, dolanıram bir təhər, boğazımı tutub qəhər, ürəyimi sıxır şəhər, gəl gör nə gündəyəm, ana. Bu şəhərin gözləri nəm, bu şəhərin sözləri qəm, dərd çəkməyə yoxdur həmdəm, gəl gör nə gündəyəm, ana. Gəl ana, gəl, yuxun kin olub, gəl, ah göyərkin olub, gəl, təkcə mənə yox, bütün millətimizə ana gərək. Düşmən ayaqlar altında əzilən, min yerə yozulan, min yerə közülən qeyrətimizə ana gərək. Avtobus dayanacaqlarında var gücü ilə bağıran, müştəri çağıran, səsi yekə, özü bir tikə oğlanlara ana gərək. Hamıya yalan sırayan, hamıya yalanla yarayan, yalanla qocalan, yalanla qarayan, yalanla böyüyən, yalanla öyünən, ürəyi yalanla döyünən, əti, qanı, namusu, vicdanı, qaşı, gözü, hər kəlməsi, hər sözü yalan olan, yalandan doğulan, yalanın içində boğulan, özü boyda yalan olan yalanlara bir halal ana gərək. Bu yalanların, zəhəri diş altında olan ilanların anası olsaydı yalan olmazdı, anası olsaydı ilan olmazdı. Bunlar insan deyillər. Ana, yalandan millət deyənlərə, millətin sərvətini yağlı tikə kimi yeyənlərə, milləti köllərə salanlara, milləti aç qoyanlara, necə insan deyim, ana, insan? Şeytandır bunlar, ana, şeytan. Bunlar çörək əvəzinə pul yeyirlər, su əvəzinə dollar içirlər, odda yanmırlar, sudan quru keçirlər. Dollar deməkdən, dollar yeməkdən rəngləri yaşıla, göyə çalan kərtənkələlərə dönüblər. Bunlar dollara sarılıblar, qorxu bilmirlər, bunlar dollara bürünüblər. Hardan dolların səsi gəlsən, o səmtə sürünüblər. Gəl ana, gəl. Şeytan olanda nə olar? Şeytana da ana gərək. Gəlsən pis olmaz. Şeytanın anası olsa şeytan olmaz. İlanlıqdır, şeytanlıqdır millətin bəlası. Ana südüdür, ana ödüdür. Bu dərdin dəvası. Gəl ana, gəl.